Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün dünyasını değişen Qafqaz Müslümanları İdarəsinin səlahiyyətli nümayəndəsi İlahiyyətçi Hacı Şahin Həsənlinin dünən səhhətindəki narahatlıqla bağlı həkimə müraciət etdiyi bildirilir. Qeyd olunur ki, döş qəfəsi nahiyəsində yandırıcı ağrı ilə əlaqədar ilahiyyətçi özəl klinikalardan birinə müraciət edib. Lakin nədənsə həmin klinika Hacı Şahini kardioloji nəzarətə götürməyib. Oxu24.com xəbər verir ki, bu suallarla müraciət edilən Hacı Şahinin köməkçisi Qədir bəyə Baku Post Aza bildirib ki, əvvəllər ilahiyyətçinin ürəyində heç bir problem olmayıb. Sadəcə axşam ürəyi ağrıyıb. Həkimə müraciət edib və müayinə ediblər. Daha sonra evə gəlib. Səhər namaz vaxtı evdə alıb siləşib. Yıxılıb və dünyasını dəyişib. Xəstəxanaya sürücüsü ilə gedib. Getdiyi xəstəxana haqqında məlumatım yoxdur. Dəqiqləşdirib məlumat verəcəm. Allah rəhmət eləsin.